Salam, hər vaxtınız xeyir, gözəl pastili izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimi üçün xoşunuzdayam. Mən biraz gec çıxıram, dişlərimlə bağlı. Necə keçən dəfə demişdim, məni deməli 2020-ci ildə Kiyevdə tutulan zaman məni vurmuşlar, dişlərim tökülmüşdü. Ona görə indi əməliyyat edirlər deyə. Ağzımı belə maske ilə çıxıram ki, hörmətsizliyi olmasın, həm də biraz səsimin nitqi dəyişib. Bunlar bir yana. Deməli, mən həftənin 5-ci günü dostumuz, qardaşımız Hüseyin TV-nin canlı yayında Əlin Ağıyev, indi hal-hazırda Dövlət Təhlükəsizliyi Xidmətinin sədri Əlin Ağıyevin bir səs yazısını qoymuşdum. Deməli, orada o səs yazısı mənim əlimə düşmüşdü. Deməli, bir vətəndaş, bəybala, bu dəqiqə familiyasında deyim, səs eləmirəmsə, izləyicilər, Hüseynov bəybala, deməli, Əlin Ağıyevin səs yazısı və mən bu Hüseynov bəybalanı tapdım və efirə çağırdım. Hüseynov bəybala iradla deyirdi ki, ya Əlin Ağıyevə oğlunu işə düzəltmək üçün 200 min dollar, 100 min, 100 min pul verib və oğlunun müvəqqəti orada dəftərxanaya düzəldiblər. Amma söz verib gəl zvaniyə verməyə, bu söhbət olub, səhv eləmirəmsə 16-17-ci ildə və söz veriblər ki, oğlunu düzəldəcəklər və rütbə verəcəklər. Amma oğlu müəmmalı şəkildə dünyasını dəyişir. Və bəybala İranla deyir ki, bunu düzdür, mən istintakçı deyiləm, mən onunla danışdım. İradla deyir ki, bunu elətdirdi o vaxtki korrupsiya prokuroru. Mən bunu efirə verdim səsini. Efirə verəndən sonra mən elə təziqlər başladı ki, mən buradan bir daha üzümü tuturam həmin o təziqi göndərənlərə. Mən nə deyirəm ki, bu meydan, bu şeytan. Səs danışıramsa, çıx, deyirəm ki, a bəybala, yalan deyirsən, mənə nə təzir verirsən, məni nə ilə qorxusursan, mənim üstümə adam göndərənlər. Mən buradan bir daha deyirəm, bu Elmiradı nədir, Ukraynanın səfiri, Azərbaycanın Ukraynadakı səfiri, ged oğlum maşinikli ilə məşğul ol, deyirəm. Orada bir şahindir, şairdir, mən də gözəl video görüntülər gəlib, 5-ci in onu paylaşacağım. Necə mənim işimə yaxınlaşan prokurora yaxınlaşır, o bilmir ki, bədbəxt, sən polis işçisi və yaxud səfirlikdə olan detik işçisi ola bilməzsən. Görsən, çurbansan, gedəndə baxmırsan ki, səni çəkirlər. Prokurora necə yaxınlaşıb deyirsən ki, davay maksudu tez tutar da, o çox şeyləri açıb ağardır. Bunlar qardır bir yana. Mənim öz sevam, şükür Allaha, Ramazan ayıdır, oruçluq ayıdır, 9-cu gündür. Cəmi oruç tutanların Allah oruz namazını qəbul eləsin. Cəmi namaz qılanların Allah nə ki müsəlmanların, eləcə də başda Azərbaycan xalqının nə ki niyyəti var yerinə tutsun, bu diktatura rejimindən biz icbarət olaq. Mən indi həmin deməli Əlin Ağıyevin necə birinci səsini qoymuşdum, ikinci səsində və videonu və çalışacağım bir daha həmin dünyasını dəyişən, məndə şəkillər olmalıdır bu dəqiqə. Mənə Əlin Ağıyev, mənə xox gəlmə. Oldu? Mənə xox gəlmə. Dünyasını dəyişən oğlan budur. Bax, Respublika prokurorunun vəsiqəsi. Azərbaycan Respublikası baş prokuroru korrupsiya. Vəsiqə nömrə 254 budur. Mən bir-bir ad familiyasını da göstərəcəm. Bu arxa tərəfi, baxın, Hüseynov budur. Və mən indi bir video qoyacağım, əzləyəcəm. İstəyərim, siz də baxasınız. Həmin bunun atası belə deyirək ki, Əlin Ağıyevə 200 min pul vermişəm, nə pulumu verir, nə bir şey, nə də oğlumun ölümünə görə cinayət işi açır. Ona görə mənə nə təziqlər edirsən, məni nə ilə qorxusursan, mən nikdə öd, məni qorxusa bilmərsən, Allahım mənim başım üstündədir, mən nəsə yalan danışıramsa, mən çıxıb buradan adını çəkdirəmdən, hamımdan üzr istəyə bilərəm. Buyurun, əzləyəcək, o videonu indi qoyacam. Baxın, diqqətdən. Bax, oğlan gəlir. Baba gəlir oğlan, görürsünüz. Baxın. İdman zalındadır, gəldi. Yıxıldı yerə.
bu həmin Bəybalanın oğlu Emin, Allah qəni-qəni rəhmət eləsin, yerə yıxıldı. Qırağdan da gəlirlər. Baxın, qırağı hələm görməyiblər onu. Bax, qırağdan oğlan yaxınlaşır. Üşə dünyasını dəyişir. Zəhəriyib öldürüblər idmanzanı, qaçır adam çağırmağa. Görürsünüz, həmin bizim Allah qəni-qəni rəhmət eləsin. Deməli, bu videonu mən deməli, Eminin atası Bəybaladan aldım. Mən bunu efirə verdim. Düzsüzsə, çıxın düğün yalandır. Pul verməmişəm, şər atır. İndi birinci qoyduğum Əlin Ağıyevlə Bəybalanın. O, deməli, bunlar elə danışırlar ki, mən deməzdim ki, telefon danışıqlarına qulaq asandan sonra özünüz qulaq asın, əzizləsin. Bəli, əzizləyicilər, qoymam. Mən burada nəyi yalan, nəyi böhtan danışmışam. Əgər bu səs Əlin Ağıyevin səsi deyilsə, çıxıb təkzib eləsin ki, o Bəybala yalan deyir. O Bəybala şər atır. Və bu danışıqdan elə görükür ki, bu şikayətçi atası kimi danışmır. Doğrudan da bu Əlin Ağıyev, Əlin Ağıyev çatmaq üçün etaplar keçir, amma Əlin Ağıyev çatmaq olar, bu vəzifə sahibidir. Və işini bilən güclü KGB-şnikdir. Burada dostluq rəmzində danışıq gedir. Burada şikayətçi kimi danışıq rəmzi gedmir. Çağırıb, çünki Bəybala, mənə niyə şər atırsam? Yəqin ki, mən indi bir daha o kişiyə zəng eləyəcəm və mən çox istəyərdim ki, ikinci bir səs yazısını bunu verməmişəm. Bir ona da bu qulağa sarım. Qardaş, gəl elə danışaq. Sən sabahları vaxta Kamran müəllim, sən, mən üçümüz görüşək. Mən, bir baxın, mən sizdən gələrəm. Yox, istəmirsən, mən sənə işlə demirəm. Yox, qulaq asın. İstəmirsən, söyl, mən şey, sənə bir söz demirəm. Mən sən sadəcə dedin, nə istəyirəm sən görəsən ki, yəni sən nə istəyilərin var, onu, qardaş, nə telefon şeyini istənilən antıqatmaq olar, yox. Burada ikinci səs danışır aslında da elə söhbət gelir ki, elə bir Əlin Ağıyevlə bu Bəybala uşaqlıq dostlarıdır. Mənim nə? Mən indi, əzləcə, mən indi yığacam, həmin bu Bəybalanı, 2 sual verəcəm onu. Bu dəqiqə mən yığıram, əzləcələr. Və görüntülü yığacam. 2 sual verəcəm. İstərdim sizlər də işləsiniz. Qoy hər şey açıq aydın olsun. Siz canlı yayındasınız, xahiş edirəm, üzünüzü göstərin də. Canlı yayındasınız, üzünüzü göstərin. Mən gecə dişim şişmişdi deyə siyğə bilmədim. Deməli, Bəybala müəllim, mən tuturam...
Mən sizə iki sual vermək istəyirəm. Pastevedə indi anos gedəcək. Mən dünən gecə sizə demişdim, üzr istəyirəm ki, yığa bilmədim, mənim dişim şişibdi ya. Bugünə saxladıq. İndi mən sizə sual verəcəm. Mən həftənin 5-ci günü sizi Sentiliyə zəng edib dəvət elədim ki, o səs Əli Nağıyev indimi? Və siz doğrudan da Əli Nağıyevə 200 min oğlunuzu işə düzəltməyə görə vermişsinizmi? Siz bunu təsdiq elədiniz. Dediniz, bəli. Bəli, mənə çox zənglər oldu, mənə çox hədə qorxular. Bu efiri silməlisən, bunu verməlisən. Amma yenə işinizlə məşğul olun, gəlib öldürərsiniz məni. Mənim birinci sualım. Mən sizi həftənin ya bugün axşam, ya sabah bu anus gedəndən sonra yenə canlıya dəvət edəcəm. Birinci sual, bizim çıxışımızdan sonra sizə təziklər mi və yaxud sizə zəng oldu mu, gəlin işi araşdıraq, belə bir şey oldu mu? Əsas birinci sual bu. Əslində qalanda bugünə qədər elə bir zəng də olmayıb, heç bir yerdə dəvət olunmamışam. Sizə zəng zəd olunmayıb heç yandan? Vəkilinizdən mi, nədən mi? Vəkilimizdən belə bir soruşurlar ki, yazdığınız ərizələrdə biraz dəyişiklik edib, geri təkrar verə bilərsinizmi? O da təkrar yazıb verib, görək ki, necə baxılacaq? Yəni, o rüşvətlə, alınmış rüşvətlə bağlı ərizəni yenidən... Yox, bu, mən üzrəm, bəybala kişi. Mən isə birinci sualım olur ki, mənim çıxışımdan sonra sizin 5-ci zəng olundu mu? Prezident... Mənə olmayıb. Vəkil, bu tema ilə bağlı bir söhbət olub mu istəyir hardansa mı? Tema ilə bağlı olub-olmadığını deyə bilmərəm, amma vəkilimə ərizəni yenidən yazıb ünvanlamanı tapışırdılar. Bu bir. İkinci bir sual. Siz bəli. İsrarla deyirsiniz ki, cinayət işi açılmalıdır. Halbuki oğlunuz nə qədər ölüb, cinayət işini açmırlar, deyirlər, zəhərliyiblər, Türkiyədə zəhərliyiblər. Mən bir sual vermək istəyirəm. Bəli, Türkiyədə tutaq ki, zəhərliyiblər, Allah oğlunuza qəni-qəni rəhmət eləsin. Mən bu günləri sizə sual verirəm. Siz pulu, mən yalnızda olmamışam deyə bilmərəm. Siz israrla deyirsiniz ki, Əli Nağıyevə keçən 100 min pul verdiniz. Siz o pulu Türkiyədə vermişsiniz. Ya bu rüşvət faktıdır da. Azərbaycanda vermişsiniz. Mən o rüşvəti şəxsən Əli Nağıyevin kabinetində vermişəm. Və o rüşvət üçün Əli Nağıyev bir dəfə mənim evinə gedərkən mənim iş yerimin yanında saxladı. Şoförünü, sürücüsünü göndərdi ki, məni çağırsın, mən getdim, dedi, sabah gələrsən işə. Və həmin zaman o məndən tələb elədi və həmin pulları mən onun kabinetində vermişəm. Bu bir. Siz isə, yenə deyirəm, atasız, Allah oğlunuza qəni-qəni rəhmət eləsin. Oğlunuzun ölümünü, zəhərlənməsini nə ilə bağlayırsınız və kimlərdə görürsünüz? İnanın, mənə elə gəlir ki, əsas məqsəd bu alınmış rüşvətin mənimsənməsi və eləcə də həmin onun iş yerini, həmin ştatı yenidən satışa çıxarmaq olub. Mən bir dənə bunu deyə bilərdim. Mənim oğlumun aradan götürülməsi düşünürəm ki, elə həmin an hər zaman gündəmdə olub. Sadəcə bunlar yağlı bir müştəri gözləyirlərmişlər. Bu müştəri düşən kimi həmin olayı həyata keçirdilər. Həmin müştəri də onun yerinə təyin olundu. Ərizəsi orada, qəbul tarixi orada araşdırıla bilər. Mən bir dən onu deyə bilərəm. Əgər doğrudan da pula görə cavan bir oğlanın həyatına son qoyurlarsa, Allah balalarının başına yetirsin. Və əminəm ki, siz atası, sizin bir oğlunuz, dağ boyda oğlunuz, dünyasını dəyişib. Bunlar pula görə mənliklərini satan adamdılar. Yəqin ki, bu çıxışları, mən belə başa düşürəm ki, əgər buna Azərbaycanın ağatlı oğlanı İlham Əliyev və yaxud onun həyat yoldaşı birinci vitse prezident Mehriban Əliyeva və yaxud hüquq mühafizə orqanlarında vicdanı olan şəxslər varsa, sizin bu çıxışınıza biqana qala bilməzlər. Mən buna əminəm. Nə olsun Əli Nağıyev? Nə olsun Kamran Əliyev? Biz bu dövrdə elə hakimiyyəti gördük ki, elə adamların tutulmağını gördük ki, elə adamların vəzifədən gedməyini gördük ki, mən çox sağ olun sizi ikinci kərə narahat elədim. Bu indi anosta canlı yayımdır Pasteur'də. Mən sizi böyük canlı yayıma icazə verərsiniz bu haqda açıq aydın. Ya bugün axşam,
Ya sabahları akşam Pastevi ve Şen TV'de canlı yayın gelecek bu temada. Çünkü bunlar başladılar mənə hədə qorxu gəlməyə. Ağılları özlərinə gedib. Əgər mən boynuma kəfən geyib bu yola gedirəmsə, mən bu işdən dala durmayacağım. Qoy görsünlər ki, kimdir maşinlik, kimdir qatil, kimdir killer və başqalarını şərləməsinlər. Çox sağ olun, sizin vaxtınız aldı. Bu anons indi gedir canlı yayımda. Bu bir 15-17 dəqiqəlik ki, bu iftardan namaz, mənim dişim şişib, ona görə dünən mən sizə zəng eləyə bilmədim, sizə söz vermişdim. Yuxu dərmanı içdim, yatdım, amma bugün iki kanalın rəhbəri deyir ki, bunu biz mütəmadi efirdə səsləndirməliyik ki, qoy tədbir görsünlər, qoy ağaqlı oğlan görsün ki, bu məmurlar bəybala yalan deyirsə, şər atırsa cəzasına çatmalıdır. Mən bunu da deyirəm. Bəli, buyurun, mən burada. Elə faktlar var əlində ki, bu cinayətin üstünün açılmasına 3 gün yetərlidir. Mən ona görə deyirəm. Əgər mən şər atıramsa Əli Nağıyevə, Zəli Nağıyevə, Pirvəli Nağıyevə kiməsə, bəybala burada insan və 200 mini verib və oğlunu itirib. Cəhənnəm olsun o pul, dağ boyda oğlunu itirib. Araşdırılsın, cinayət açılsın. Mən əgər səhv də... Buyurun. Buyurun. Mən əgər səhv... Əslində qalanda Maksud bəy, istər Kamran Əliyev, istər Əli Nariyev məni çağırıb deyə bilərdər ki, bəybala, yeni qanuna görə sənin oğlun birinci dərəcəli dövlət qulluğunda çalışa bilməz. Götür, apar oğlumu. Mən o zaman onlara çox sağ ol deyərdim. Bax, kişi addımı bu olardı. Amma bu vəhşilikdir, vəhşilik. Sən mənim oğlumun bak, hayatına qəsd edilməsi vallahi. Ben bunu kabul edə bilmirəm. Ben bu yolda ben sona qədər mübarizə edəcəm. Mən də sona qədər əgər məni vurdurmasalar tutdu. Bugünkü gün burada Ukraynanın səfirində bir tula var. Dövlət Təhlükəsizlik Xidmətinin işçisidir, Şahindir. Mənim prokuroruma yaxınlaşıb ki, bu verilişdən sonra onu tez tutun. Amma məni tutsan da başqa maksud gəlib bu verilişi işıqlandıracaq. Qan yerdə qalmır. Qan yerdə qalmır. Mən yalan deyirəmsə, mən Əli Nağıyevə və yaxud Vəli Nağıyevə, Pirvəli Nağıyevə şər atıramsa, kişi dili ilə deyir, çağırtdırdıran mənə şər atırsan. İnşallah, görüşəcəyik sizinlə canlı yayımda. Sağ olun. Buyurun, çox sağ olun. Bəli, əzizlər. Mən buradan üzümü tuturam mənə xox gələnlərə. Buna nə deyirsiniz? Bunlara nə deyirsiniz? Öyrənmişsiniz düzgünlüyü boğmaq üçün. İnşallah ikinci canlı yayında çox vaxtlar rastlaşaq. Sağ olun gözəl Pastevi izləyiciləri.